Hər kəsə salam dostlar. Bu günlərim yenidən FC Mobile videosuyla qarşınızdayım. Keçən videoda olduğu kimi bu günlərim Çempionlar Liqası Çempionlar Liqası kupasını qaldırmağa çalışacağıq. Keçən videonu izləməyən varsa izləsin, çünki çox böyük şeylər qaçırsınız. Mən bir dənə yenidən bir video paylaşmışdım. Keçən video millilərlə oynanan takımı uduzdum. Amma gecə, axşam vaxtları girdim, əvvəlcəhd elədim və uddum. Bu arada İspanya milli takımı ilə oynadım və dünənlərimdə Çempionlar Liqasının son oyunuydu. Arsenal və burada Arsenal baxın burada ələnib əslində Leverkusenə. Amma Arsenal və PSG oyunu getdi axşam və PSG Dünya Kupası deyirəm. Çempionlar Liqası kupasını qaldırdı və qazandı bir başa Çempionlar Liqasını. İndi isə PSG görək oyunda da, FC Mobile'da da PSG mi udacaq yoxsa biz mi? Bu arada PSG Galatasarayla eşleşib və başlayaq. Başla lan. Başladı. Dostlar, oyunumuz başladı. Bu bizim takım. Bu ise Atletico Madrid'in takımı. Buraları keçək. Və oyun başladı. Top Barcelona oyuncularındadır. Lamine Yamal ötürmə gəldi. Lamine Yamal alacağı hərəkətlərlə gedir. Lamine nə edir? Lamine Yamal allada biləcəkmi? Lamine Yamal və Lamine Yamal'ın vuruşu, amma top kaleci topu çıxardır. Ötürmə Fermin gedir. Fermin'in şutu blokladılar. Barcelona hücumlara başlayıb. Top Atletico Madrid oyuncularındadır. Ötürmə qeyri dəqiq alınır. Atletico Madrid gol vurma hazırlaşır və gol. 20-ci dəqiqədə Atletico Madrid vurdu və Barcelona'nı 1-0 hesabı ilə önə keçdi. Barcelona görək bu hərəkətin qarşısında hərəkətsiz qala biləcəkmi? Lamine Yamal. Lamine gedir. Lamine Yamal nə edir? Lamine ötürüşü uğursuz alınır. Atletico Madrid hücuma çıxır. Atletico Madrid. İkinci gol gələcəkmi? Offside. Ötürmə. Rafinha. Fermin'i görmək istədi, amma ötürməsi qeydə qalındı. Fermin nə edəcək? Amma vuruşu blokladılar. Top Atletico Madrid oyuncularındadır. Barcelona'ya keçdi top, amma Atletico Madrid imkan vermir. Pedri'nin ötürməsi. Offside'a düşdü. Yox, 45 dəqiqə bitib. İlk 45 dəqiqədə 1-0 hesabı ilə Atletico Madrid udur. Maç yenidən başladı. Atletico Madrid alıcı hərəkətlər edir. Nə olacaq? Və Barcelona hücuma keçmək istəyir. Barsa
Nə edirsən sən? Nə edirsən? Yenidən Atletico Madrid oyuncularındadır top. Pedri. Pedri'nin ötürməsi. Fermin nə edəcək və yaxın üçüncə vurdu Fermin. Fermin kendini duble ettiriyor. Oyun yeniden başladı. Top Lamine Yamal'dadır. Lamine Yamal cedir. Lamine aralardan. Lamine nedir? Lamine yeniden top aldı. Lamine Yamal ama bu sefer bu baş vermedi. Atletico Madrid oyuncuları hücumdadır ama Araujo imkan vermedi. Lamine Yamal ama topu blokladılar. Top yeniden Atletico Madrid'dedir. Rafinha ötürməsi. Yeniden Lamine Yamal ama offside'a düştü bu ve gol olmuştu. Fermin çıxdı artıq 76-cı dəqiqədə. Pedro'nun ötürməsi. Lamine Yamal nə edəcək? Lamine Yamal'dan anladığı hərəkətlər. Lamine gözəl ötürüş. Ama blokladılar. Atletico Madrid hücuma çıxa bilər. Pedro nə edir? Rafinha. Ötürmə gerçəkləşəcəkmi? Barcelona artıq bir gol da vurmalıdır ki oyunu uda bilsin. 90-cı dəqiqə bitdi və 1-1 hesabı ilə bərabərə qaldılar. Artıq oyun ikinci oyuna qalıb. İkinci oyunda ən çox gol vuran o yarım finala çıxa bilir. İkinci oyun başlayacaq birazdan. Oyun başladı. Atletico Madrid və Barcelona oyunu. Atletico Madrid takımı bu. Barcelona takımı ise budur. Oyun başladı. Atletico Madrid hücuma keçmək istəyir. Fermin'dədir top. Lamine Yamal topu istəyir. Lamine Yamal nə edəcək? Lamine aldı, hərəkət gəldi. Lamine nə edəcək? Lamine ama blokladılar. Fermin yeniden getdi ama Atletico Madrid oyuncuları topu uzaklaştırmaya bacardı. Atletico Madrid'dedir top. Alvarez təhlükəli hərəkətlər edirdi. Barcelona almaq istəyir topu ama alabilmir. Alvarez'e ötürmə gerçəkləşəcəkmi? Trossard da. Lamine Yamal topu istəyir. Lamine Yamal koşusunu eləyir. Lamine Yamal golu vura biləcəkmi? Lamine'i blokladılar ama gol. Yeniden Barcelona özünü göstərdir burada. Barcelona 2-1 hesabıyla öne keçir. Lamine Yamal'ın şutu gerçəkləşə bilməsə də onu takım arkadaşı çözə bildi və golunu attı. Pedro'ya ötürmə. Pedro kimi gözək? Fermin nə edir? Lamine Yamal'ı görür Fermin. Lamine Yamal nə edəcək? Lamine Yamal uzaq küncə gol. Artıq 3-1 hesabı ilə Barcelona garantiləyib. Nə garantiləyib? Çeyrək finala çıxdığını garantiləyib. Lamine Yamal'ın qolu ilə. Top yeniden top değil. Maç yeniden başladı. Top gedir. Kime gedir o şübhəlidir. Lamine Yamal topu almaya çalışır. Yeniden Lamine nə edəcək? Lamine'i yıxırlar. Və cərmə zərbəsi. Ötürmə yaxın olur.
Görək gol olacaqmı? Gol olacaqmı? Bu nətər gol olsun? Pas ötürmək istədi, amma qapıçının yanına getdi top. Fermin nə edəcək? Fermin Yamalı gördü. Yamal içəri keçməyə başlayır. Yamal, nədir Yamal? Nədir? 45 dəqiqə bitdi. Barcelona 3-1 hesabı ilə irəlidədir. Atletico Madrid'in hərəkətə keçməsi lazımdır. Çünki keçən oyundan vurduğu golla devam edir. Atletico Madrid nə edir? Lamine Yamal'a bu günlərin böyük oyunlar oynanır. Oyunda ən qəşəng oynayan Alvarez'dir. Və Atletico Madrid cərimə zərbəsi istifadə edir. Görək Barcelona'dan bir dənə gol gələcəkmi? Amma gəlmədi. Top yenidən Fermin'dədir. Fermin Yamal görmək istəyir. Yamal hardadır? Yamal hardasan sən? Yamal hardasan? Dostlar, mən belə bir dəyişiklik eləmək istəyirəm. Bu ancaq hücumda Fermin oynayır. Ona görə Yamal'ın silahını dəyişdirirəm. Pedro irəlidədir. Pedro yox. Lamine Yamal'dan top aldılar. Atletico Madrid gedir. Amma gedə bilmir. Fermin Yamal'ı görmək istəyir. Yamal harda itib batıb? Yamal gerilərdən gəlir. Yamal. Top Atletico Madrid'dədir. Alvarez gedir. Koke. Top Barcelona'dadır. Lamine Yamal'ı görməlidirlər. Lamine'e böyük oyunlar oynanır bugün. Lamine Yamal sakat kalacaq. Rafinha'nın ötürməsi. Yamal koşu eləyir. Yamal nədir? Yamal. Yenidən Yamal'a gəlir top. Yamal içəri qaçmaq istəyir, amma qaça bilmir, çünki əlindən alırlar. Və 90 dəqiqə bitir. 3-1 hesabı ilə. Burada 2-1 göstərir, amma o birisi oyunda var idi. 3-1 hesabı ilə Barcelona yarım finala çıxa bilir. Görək kimlə eşləşəcək Barcelona. Şampiyonlar Liqasında Leverkusen, Barcelona, PSG və bu nədir? Bergame Cloquio. Bu takım var kimdisə bu. Real Madrid'e eləyib o. Və PSG də Galatasaray'a eləyib. Biz Atletico Madrid'i eləmişik. Leverkusen isə Sporting'e eləyib. İndi isə Barcelona və Leverkusen oyununun birincisi başlayır. İnşallah Barçalar bizim əlimizdədir o. Dostlar, kanala abone olup like atmayı unutmayın və Leverkusen Barça oyunu başlayacaq birazdan. Gördüğünüz kimi takımlar budur. Və mən oyun başlamadan belə bir şey eləmək istəyirəm. Lamine Yamal gedir. Lamine. Ne edirsən sən Lamine? Top Leverkusen oyuncularındadır. Görək qola mı gedirlər, yoxsa boş bir qaçışdır bu. Lamine Yamal görmək istəyirlər, ancaq bu baş vermir. Lamine Yamal'ın ötürməsi, yenidən Lamine Yamal koşusunu eləyir içəri. Lamine topla oynamaq istəyir, amma oynaya bilmir. Lamine Yamal'ı aparam kalenin içinə. Və Rafinha'yı ötürmək istədi, amma olmadı. Fermin topun dayıcı qaçır. Top Leverkusen oyuncularındadır. Bu koşu təhlükəli ola bilər, amma olmur. Rafinha gedir.
Rafinha'nın ötürməsi, Lamine Yamal. Lamine Yamal uzaqdan şut denəyəcək. Lamine və gol! Uzaq küncə. Lamine Yamal kendini duble ettiriyor. Oyunun 24. dakikasında Lamine Yamal golunu vurup kendini duble ettiriyor. Bakın Lamine Yamal belə gəlir və uzaq küncə vurur. Qapıcı bunu tuta bilərdi amma tutmadı. Bu arada Barcelona takımının başçısı Lamine Yamal'dı. Yani kapitan Lamine Yamal. Uzaq bir pas ötürmək istəyir Leverkusen oyuncuları amma olmur. Lamine Yamal alacaq mı? Lamine Yamal! Lamine! Öldürəcəklər bu dəqiqə. Lamine Yamal top almaq istəyir, ala bilmir. Fermin ötürür. Fermin aldatmaq istəyir. Fermin nə edəcək? Fermin şut vurur və gol deyil. Qapıdan qısa bir məsafə ilə keçir. Lamine Yamal. Lamine yenə avladır. Lamine. Nə edir Lamine? Lamine vurur amma bloklayırlar. Lamine Yamal bu günlərim nə şutlar qaçılıb, nə şutlar. 45 dəqiqə bitir və 1-0 hesabı ilə Barcelona Leverkusen'i udmağa hazırdır. Ekranımıza Rafinha gəlir. Oyun başladı. Və Leverkusen oyunu davam etdirir. Rafinha'ya ötürmə. Fermin, Lamine Yamal hardadır? Lamine Yamal çox uzaqdadır. Rafinha allatmaq istəyir amma Rafinha bacarmır bunu. Orada Lamine Yamal olmalıydı. Bildiğiniz kimi Lamine Yamal'ın nefis allatmaları var. Və nə olur? Lamine Yamal'a gəlir top amma icazə vermirlər. Fermin'e de gələ bilmədi top. Pedro. Pedri. Top Leverkusen oyuncularındadır ama bloklayırlar. Pedri'nin səhvindən Leverkusen oyuncuları hücuma keçir. Lamine Yamal'ı görürlər. Lamine Yamal seri koşusunu eləyir. Lamine nə edir? Lamine dostunu görməlidir burada. Ay! Lamine Yamal'ın şutu deyirəm. Lamine Yamal'ın pası uğursuz olur. Rafinha top almağa çalışır. Aldılar. Rafinha'nın ötürməsi. Lamine Yamal içəri koşu eləyir. Amma kəsiblər Lamine Yamal'ı. Lamine Yamal. Rafinha'yı ötürmə və Rafinha özünü duble ediyor. Rafinha maçın 80. dakikasında golunu vurur və özünü duble ettirir. Gördüğünüz kimi burada Lamine Yamal təhlükəyə atmır və Rafinha'ya verir. Rafinha da mən burada işi bitirərəm deyib oyunu sona verir. 82. dəqiqədə. Yeniden bir hücum olacak mı? Köyünden kaldıran pas. Bu necə bir pastır? Gol gələcək mi? Amma gəlmədi. Pedri və maç bitti. 2-0 hesabı ilə. Leverkusen Barça maçı 2-0 hesabı ilə birinci maç oynanır. Ve iş qalıb ikinci maça. Görək Leverkusen ikinci maçda nə edəcək? Dostlar oyun bitti. Leverkusen GG oldu. 2-1 hesabı ilə. Yarım finala çıkabildik. Artık yarım finalda değiliz. Direkt finaldayız. PSG Barcelona oyunu. Görsən kim olacaq? Maraqlıdır. Dostlar, məncə PSG əlimizdə alacaq. Çünki gerçək həyatda olduğu kimi məncə burada da əlimizdə alacaq PSG bizim.
Dostlar bu oyun กำลังตั้งหน้าตั้งตารอคอยครับที่จะได้ดูนัดชิงของยูฟ่าแชมเปี้ยนส์ลีกในปีนี้ครับอีกไม่กี่นาทีข้างหน้าเกมกำลังจะเริ่มต้นขึ้นแล้วครับในวันนี้ dostlar bu musiqi mənim yəni həzz alıram bu musiqi ilə. Bu kupa üzrə yarışırıq. İnşallah udarıq. Allah. Dostlar PSG bastırırız da çok fena. Bu kadar olacağını bilmirdim ben. Ayda. Oh. Dostlar. Bu neydi? Yok dostlar PSG kazanacak. Desire Doué. Yeniden Desire Doué. Desire Doué koşusunu eləyir. Osman Dembele. Rafinha. Ferran Torres. Ferran Torres ne edecek? Ferran Torres! Ferran Torres! Ferran Torres! Özünü duble ettiriyor. 1-1 oldu maç. Tez keçirəm dostlar. Təkrarlara baxmıram. Desire Doué, Hakimi, Vitinha, Hakimi, Pedri, Lamine Yamal, Lamin taşma bala taşma da oyna oyununu. Ferran Torres ilk golün sahibi. Ferran Torres Lamine Yamal'ı ötürmeye gelecek mi? Yok. Bu baş vermedi. Ferran Torres topu alacak qaçır. Desire Doué ötürmə. Neves. Yeniden Neves. Osman Dembele. İlk 45 dakika bitir. Ferran Torres, Ferran Torres. Lamine Yamal. Fermin. Ver topu tutur kaleci. Pedri. Lamine Yamal. Pozzo. Vitinha. Dembele. Osman Dembele. Dembele gedir. Dembele. İnsan zərbə olacaq. Patso'ya ötürmə. Barcelona hücumdadır. Barça ne edecek? Lamine Yamal ötürmə gerçəkləşəcək. Amma bloklandı. Patso. Ruiz. Kvaratskhelia. Ötürmə. Doué. Dostlar çok heyecanlı. Vitinha. Kvaratskhelia. Lamine Yamal'ın ötürməsi.
Ruiz. Desire Doué. Desire Doué geçmeye başarır. Ve 90 dakika bitti. 1-1 hesabıyla. Ekranlarımıza Desire Doué gelir. Yeniden başlıyor. Vitinha. Desire Doué'ye ötürme. Ferran Torres. Torres geçebilmir. Ruiz. Osman Dembele'ye ötürme gələcəkdi. Neves. Kvaratskhelia. Ruiz. Kvaratskhelia. Vitinha. Ferran Torres. Ve uzatmalara gelir yeniden. Kvaratskhelia. Barça. Bonak. Ne olacak? Yıkmak zorundaydı burada. Cimzen zərbəm. Ne oldu? Yeniden cimzen zərbə olacak mı? Kapıdan vuruş təyin edildi. Kvaratskhelia hücumdaydı. Ferran Torres gedir. Ferran Torres. Allaca hərəkətlər. Dani Olmo. Dani ne edirsən sən? Dani Olmo. Top Barça'da. 120 dakika tamam olur ve penallaşma. Dostlar eyni bak. Bu dakika eyni gedirdən yani oyun. PSG onunsa ancaq penallaşmada kazandı ve Kvaratskhelia yana vurdu. Olmo gelir. Olmo ve vurdu Olmo. Dani Olmo. Tutacak mı? Yok. Tutma. Ferran Torres. Yeniden bir gol Barça'dan. Ferran Torres. Rafinha. Vurdu. Dostlar ne olur be. Neves. Golünü vurdu. Lamine Yamal. Lamine Yamal da sol ayağıyla vurdu. Dostlar biz irəlidəyik. Ona güvənək. Ay. Dostlar bunu vurmalıyıq. Pedri vurur. Pedri. Bunu vurursa ilk kışkıracağım, kulağınız batacak. Vurduk ve Şampiyonlar Ligası'nı kazandık. ยิ่งใหญ่อีกครั้งหนึ่งในศึกฟุตบอลยูฟ่าแชมเปี้ยนส์ลีกแล้วครับโอ้โหดูบรรยากาศครับของนักเตะ Pedri'nin bu golüyle kazandık. Sefsiz vuruşla alkışlar. Düz yarım saat elleştik ve uduk. Desire Doué. Oyunlu. Çok heyecanlıyım. Lamine Yamal getirir kupanı, en sevdiğim oyuncu. Lamine Yamal kaldırır ve budur. PSG'ni ezdik resmen. Budur, kazandık. Her şey son oyunda hallolundu.
Şampiyonlar Ligası'nı kazandık artık. Gördüğünüz kimi. Kazandık artık. Dostlar gördüğünüz gibi burada o kadar komanda var ki size bunları deyə bilmərəm. Bu serinin devamını istəyirsinizsə yorumlara yazabilirsiniz. Gördüğünüz kimi Barcelona takımıyla Şampiyonlar Ligasını udduq. Yeni PSG ile oyunda. Bir adamın səhvi ilə udduq. Yəni PSG-dən. Hamınızı çox öpürəm. Bye bye. Gələn videoda görüşərik.